Salam uşaqlar. Bu videomda mən sizə atomun həyəcanlanma halını izah edəcəm. Daha doğrusu atomların həyəcanlanma halını izah edəcəm. Yəni 1-ci elementdən başlayıb xlora qədər e, hansı element, yəni həyəcanlanır, hansı e, atom həyəcanlanmır, onu e, izah edəcəm. Ə, əvvəlcə baxaq görək atomun həyəcanlanma halı nədir? Atomun həyəcanlanma hal dedikdə, əsasən axırıncı təbəqədə, məsələn, 1-ci dövrdə 1 təbəqə, 2-ci dövrdə 2 təbəqə biz 2 mötərizə ilə işarə edirik. 3-cü dövrdə isə 3 təbəqə vəsait, 4-də 4, 5-də 5, 7-də də 7 var. Və axırıncı təbəqədə olan ə, yarım səviyyələrdən enerjisi az olan yarım səviyyədən enerji enerjisi çox olan yarım səviyyəyə keçid, elektronun keçidi, deməli atomun həzalanma halı adlanır. Amma şərt var burada. Elektron keçidi necə baş verməlidir? Elektron keçidi mütləq və mütləq cüt elektron olmalıdır və boş orbital olmalıdır. Və cüt elektron boş orbitala keçməlidir. İndi baxaq görək, 1-ci atomdan, yəni hidrogendən başlaya-başlaya gedək və görək hansı atom həyəcanlanır, hansı atom həyəcanlanmır. Hidrogenə baxaq. Hidrogen 1-ci elementdir, yəni bir təbəqəsi var, bir təbəqənin iç, e, daxilində isə bir elektron var. İndi baxırıq 1s1 və bunun nə e, peisi var? Çünki birinci təbəqədə p yoxdur. E, ona görə, yəni belə deyək, e, boş orbitalı yoxdur. Boş orbitalı olmadığına görə hidrogen həyəcanlanmış. Keçdik heliuma. Helium ikinci elementdir və birinci dövrdə yerləşdiyinə görə bir təbəqə çəkəcək və 2 elektronu var. 2 elektronu 1s2 yazacağıq və S-də S yarım səviyyəsində 2 elektron olacaq. Bunun da boş orbitalı olmadığına görə həyəcanlanmır. Keçdik 3-cü e, atoma, litiuma. Litium 2-ci e, dövrdə yerləşdiyinə görə 2 təbəqə çəkirik və 2 1 yazırıq. Və axırıncı təbəqədə baxırıq. 2s 1, 2p 0. Və baxaq görək S-də 1 elektron P-də isə elektron e, yoxdur. Boş orbitallardır. 3 boş orbitaldır. Və e, biz nə şərt demişdik? Şərt demişdik ki, cüt elektron olsun və boş orbital olsun. Amma fikir verin, litiumda cüt elektron yoxdur. Tək elektronudur. Ona görə keçid baş verməyəcək. Yəni litiumda həyəcanlanmır. Həyəcanlanmır. İndi keçdik. Onda belə çıxır ki, 1-ci qrup, 1-ci qrup A yarım qrup elementləri həyəcanlamır. Yəni hidrogen, litium, natrium, kalium, rubidium, sezyum, fransium. Və keçdik berilyuma, yəni 4-cü atomma. Berilyum 4. Yazırıq 2 və 2. Yəni 1-ci təbəqəsində 2 elektron var, tamamlanıb. 2-ci təbəqəyə isə 4-dən 2 çıxırıq, 2 edir. 1-ci təbəqəni yazmıram, çünki tamamlanıb. 3 nöqtəyə voyuram. 2-ci təbəqəyə yazıram 2s2 və 2p0. Yəni s-də 2 elektron P-də isə elektron yoxdur, 3 orbital boşdur. Fikir verin, şərt nə demişdi? demişdi ki, az enerjili olan yarım səviyyədə cüt elektron olmalıdır və ondan çox olan enerjili yarım səviyyədə isə elektron olmamaldır və ya xod boş orbital ən azından bir boş orbital olmalıdır. Fikir verin, burada da 3 boş orbital var. Onda 2s2-dən elektron keçid baş verir. Boshur bitala. Onda olacaq elektron formulu 2s1 2p1. Yəni berilium həyəcanlanır. Növbəti atomumuza baxaq. Növbəti atomumuz bordur. Baxaq görək borda həyəcanlanma necə olacaq? Bor 5-ci element. 2 və 3, yəni birinci təbəqə tamamlanıb. İkinci təbəqədə isə 5-dən 2 çıxırıq, qalır 3. Və birinci təbəqəni yazmıram, 3 nöqtə qoyuram. İkinci təbəqədə iki, 2s 2p1. Uşaqlar, baxın, burada da yenə eyni ilə p yarım səviyyəsində, düzdür, berilium kimi 3 dənə boş deyil, amma 2 dənə boş, deməli orbitalı var və həmin 2s2-də olan cüt elektronun biri keçir boş orbitala, amma yaxın boş orbitala. Yəni bu üçüncüyə keçə bilməz. Bax, buna keçə bilməz. Ən yaxına keçməlidir. Sonra əgər bir dənə cütdə varsa, o da ondan sonrakına keçir. İndi onu biz kükürdə və xlorda görəcəyik. Burada olacaq 2s1, 2p2. 1 və 2. Və bundan sonra gəlir karbon. Karbona baxaq. 6-cı elementdir. Yenə 1-ci təbəqədə 2, iki. 2-ci təbəqədə isə 6-dan 2 çıxırıq 4. 2s2 2p2. Və orbitaları açaq. Baxaq görək boş orbital var, yoxsa yox. 1 2. Bəli var. Bir dənə boş orbital var. Onda 2s2-dən elektron keçid edir axırıncı orbitala. Olacaq 2s1 2p3. 1 2 3. Keçdik növbəti atomma, növbəti atom azotdur. Yazaq. Azot. 2 və 5. Baxaq görək, axırıncı təbəqəsində boş orbital var, yoxsa yoxdur. 2s, 2p 3 və orbitallara baxaq. Və görürük ki, nə s-də, nə də p-də boş orbital yoxdur. Yəni 2d yarım səviyyəsi də olmadığına görə burada əmin bucuz cüt, cüt elektron keçid etməyəcək. Yəni keçid etməyə boş orbital tapmayacaq. Ona görə azot həyəcanlanmır. Keçdik oksigena. Oksigen də yenə eyni ilə azot kimi 2s2 2p4. Və baxırıq 1 2 3 4 Baxın uşaqlar, burada da boş orbital olmadığına görə həyəcanlanmır. Keçdik flora, yəni 9-cu element 2 7 2s2 3 nöqtə qoyuruq. 2p5. Burada da fikir verin, boş orbital yoxdur. Ona görə həyəcanlanma baş verməyəcək. 1 2 3 4 və 5. Bu da həyazanlanmır. Deməli, elə səbbu səbəbdən azot, oksigen və flor yerləşdiyi qrupun qrupun nömrəsinə uyğun azot 5, oksigen 2, daha doğrusu 6, flor isə 7-ci qrupludur. Qrupun nömrəsinə uyğun maksimum valentlik göstərmirlər. Azot maksimum valentliyi 4, oksigen maksimum valentliyi 2, fluor isə maksimum valentliyi 1 göstərir. Yəni səbəb bax bu həyecanlanmır olmaqlarıdır. Yəni bunlar həyecanlanmadığına görə valentlikləri maksimum qrupun nömrəsinə uyğun göstərmirlər. Keçdik qaldı flordan sonra neon, yəni 10-cu element Bu da təsirsiz qaz olduğuna görə, yəni axırıncı təbəqəsi tamamlandığına görə, ümumiyyətlə təsirsiz qazlar reaksiya daxil olunmurlar, yəni təsirsiz qazda həyəcanlanmayacaq. Keçirik 3-cü dövrə. 3-cü dövrdə natriumdan başlayır. Bayaq dedik ki, natrium ümumiyyətlə 1-ci qrup A yarımqrup elementləri həyəcanlanmır. Ona görə natriumun həyəcanlanması baş verməyəcək. Natriumun axırıncı təbəqəsi 3s1 olduğuna görə s s-də olan elektronlar cüt olmadığına görə yer dəyişmə baş verməyəcək. Amma boş orbital var. Sadəcə cüt elektronu yoxdur. Yazaq baxaq. Natrium 11-ci element 2 8 və 1. Yəni birinci təbəqə, ikinci təbəqə ikisi də tamamlanıb, axırıncı təbəqəyə, üçüncü təbəqəyə 1 elektron düşür. Və 3 nöqtə qoyuruq, 3s1 yazırıq və 3p0. Düzdür, boş orbitalı var. Baxın, p-də boş orbital var, amma s-də cüt elektron olmadığına görə həyəcanlanma baş verməyəcək. Yəni bu da həyəcanlanmır. Və keçək natriumdan sonra 12-ci element maqnezium. Maqneziuma baxaq. 2 8 və 2. 3s2 3p0. Baxırıq. s yarım səviyyəsində 2 cüt elektron var. Və p yarım səviyyəsi boşdur. Və əgər cüt elektron varsa və boş orbital varsa unda həyəcanlanma baş verəcək. 3s1 3p1. Və keçdik 13-cü elementə. 13-cü element alüminiumdur. Və onu da qeyd etdim ki, əgər Həyəcanlanma halı baş verirsə, tək elektronların sayı həmin atomun valentliyini göstərir. Yəni maqnezium necə valentli olur? 2 valentli olur. Alüminium 2 8 və 3. 3s2 3p1. Baxaq görək, cüt elektron var. Boş orbitala da baxaq. Varsa deməli həyəcanlanma baş verir. 1. Bəli boş orbital var və 3s2-dən p-yə keçid baş verəcək. Olacaq 3s1 3p2. Və fikir verin, nə qədər tək elektron var? 3 dənə. Onda alüminium 3 valentli olacaq. 14-cü elementə baxaq, silisium. Silisiumun 2 8 və 4. Fikir verin, axırıncı təbəqədə 4 elektronu var, o deməkdir ki, 4-cü qrupda yerləşir. 3s 2, 3p 2. Və yazırıq və onu da qeyd edim ki, 3-cü dövür 3-cü dövrdə olan elementlər, yəni atomlarda 3d 0-ı da var. Bunu da qeyd edək və 3d 0 Silisiumdan sonra olan, yəni fosforda biz onu e, istifadə edəcək. 3d0. Hələ ki keçid yaxın olan e, yarım səviyyəyə keçir. Fikir verin. Bax bura keçəcək. Yəni d-də olan boş orbitala keçməyəcək. Və olacaq 3s1 3p3 3d0. 1 2 3 Və fikir verin, uşaqlar, neçə də tək elektronu var həyəcanlanma halında? 4 dənə. Deməli, 4 valentli olacaq. Amma həyəcanlanmamışdan əvvəl neçə dənə tək elektronu var? 2 valent 2 2 tək elektronu var. Onda 2 valentli olacaq. Ona görə silisiumun e, dəyişkən valentli kimi götürürük, həm 2, həm də 4. Keçdik 15-ci, yəni fosfora 2 8 və 5. Baxırıq. 3s2 3p3 3d0. Və s-də 2 dənə cüt elektron, p-də 3 dənə tək elektron, yəni p-də boş orbitalı yoxdur. d-də isə 5 dənə boş orbital var. Ondan e, cüt olan Elektron keçəcək D yarım səviyyəsinə. Olacaq 3s1 3p3 3d1 1 2 3 1. Və fikir verin, burada 3 tək elektronudur həyəcanlanmamışdan əvvəl. Ona görə 3 valentli göstərə bilər. Amma burada isə 5 tək elektronudur. Ona görə fosfor həm 3, həm də ki 5 valentli göstərə bilər. Deməli fosforun bura qədər olan hansı ki həyəcanlanma e, halını göstərdim, e, həyəcanlanır dedim. Həmin e, atomların e, deməli bir həyəcanlanma halı olduğuna görə, yəni E1 olacaq bunların həyəcanlanma halı, yəni bir həyəcanlanma halı var deməkdir. İndi keçək kükürdə. Kükürdə isə 2 həyəcanlanma halı baş verəcək. Sonra isə xlor gələcək. Xlorda isə 3 həyəcanlanma halı baş verəcək. Onları da göstərək. Və dərsimizi yekunlaşdıraq. 16-cı kükürt 2 8 6. Və yazıram 3s2 3p4 3d0. 1 2 3 4 D-də də boş orbitaldır. Və fikir verin, bir E1 olacaq, yəni birinci həyəcanlanma halı və E2 -si olacaq. Baxın, fikir verin, 2 dənə cüt elektronu var. Sizcə hansı birinci keçid baş verəcək? Hansın hansından keçid baş verəcək deyə? Əlbəttə ki, D-yə yaxın olan orbitaldan, yarım səviyyədən nö diqər yarım səviyyəyə keçid baş verəcək. Onda birinci həyəcanlanma halımız olacaq 3s2 3p3 elə bir ki p-dən biri azaldı, 3d1-yə keçdi. İkinci həyəcanlanma halımız isə ikinci həyəcanlanma halımız burada göstərəcəm sizə mən. P-də artıq tək elektronlardır, d-də də 1 də dənədir və s-dən keçəcək yenə d-yə d-nin ikinci orbitalına olacaq 3s1 3p3 3d2 gözləyirəm burada bir dənə olacaq 1 2 3 d-də də, də. 1 2 olacaq. İndi baxaq. Həyəcanlanmamışdan əvvəl neçə tək elektronu var? 2. Deməli bu 2 valentli olacaq kükürd. Sonra birinci həyəcanlanma halında neçə tək elektronu var? 4. Deməli 4 valentli də ola bilər. Bəs ikinci həyəcanlanma halında neçə tək elektronu var? 6. Deməli 6 da ola bilər. Ona görə biz kükürdü dəyişgən valentli 2 4 6 götürürük. Keçdik xlora. Xlor daha maraqlıdır. Xlor 17-ci element. 2, 8 və 7. Həyecanlanmamış əvvəlki halını yazaq. Normal halın 3s2, 3p5, 3d0. 1 2 p5 1 2 3 4 5. D-də isə 5 boş orbital var. İndi xlorda, xlorda baxın, neçə dənə cüt elektron var? 3 dənə. Deməli 3 keçid baş verəcək. Yəni həm E1 olacaq, həm E2 olacaq, həm də E3 olacaq. İndi baxaq görək. Əvvəlcə sizcə hansı keçid baş verə bilər? P P yarım səviyyəsində yoxsa S yarım səviyyəsində? Fikirləşək. Baxın uşaqlar, ən yaxın orbitaldan d yarım səviyyəsinə keçəcək. 2-ci keçid keçiddə isə ondan biraz da yaxın və 3-cü isə ən uzağı keçəcək. Baxın, bax belə baş verəcək. İndi mən əvvəlcə birincini göstərim. 1-ci də keçid baş verdi, 3s ki yerində qalır. 3p4, fikir verin, biri azaldı, keçdi d-yə. 3d1 və bunun elektron konfiqurasiyasını açaq 1 2 3 4 və d-ni də yazaq d-də 1 dənə daha doğrusu 5 də orbitalın birində elektron var. İndi ikinci keçid necə olacaq? İkinci keçid yenə də p-dən d-yə keçəcək. Olacaq 3s2 3p3 3d2 Yəni ən axırda S-dən keçəcək. Çünki S ən uzaq orbitaldır, belə deyək. 1, 2, 3 1, 2. Və 3-cü keçid isə S-dən olacaq. S-dən D-nin 3-cü orbitalına keçəcək. Olacaq 3S1. Artıq S də S-də də o orbital S orbitalında da təkləşdi elektron. 3p 3 3d 3, 3 1 2 3 İndi uşaqlar baxaq görək tək elektronların sayı normalda e1-də, e3-də və və e2-də və e3-də necə olacaq? Normalda bir tək elektron, onda xlor həm bir valentli, E1-də 3 tək elektron, onda 3 valentli ola bilər. E2-də 5 tək elektron, onda 5 valentli ola bilər və E3-də isə 1 2 3 4 5 6 7 valentli ola bilər. Onda belə çıxır ki, xlor 1 3 5 7 valentli ola bilər. Tək xlor yox, xlor, brom, yod eyni ilə ə e, yəni e3, e1, e2, e3 həyəcanlanma halında ola bilirlər. Amma flor olmur. Bayaq da qeyd etdik, niyə olmur? Çünki florun e, 2d yarım səviyyəsi yoxdur. Ona görə boş orbital olmadığına görə həyəcanlanma baş vermir. Flor sabit valentli, yəni bir valentli olur. E, dərsimiz yekunlaşdı bu qədər. Həyəcanlanma